Salam hər kəsə, biz bugün sizinlə kimya 7-ci sinif iş dəftəri 1.1 birinci bölmədən baxacağıq. Deməli, kimyəvi elementlər və onların simvolları, bir də deyir crosswordu tamamla. Gəlin tamamlayaq. Yəni bizə simvollar verib, biz də elementləri yazacağıq. Deməli, kuprum verilib, mis 1-ə mis yazmalıyıq. 2 P verilib fosfor yazacağıq. 3-də F verilib flor yazacağıq. 4-də I verilib yod yazacağıq. 5-də A verilib gümüş yazacağıq. 6-da H verilib hidrogen yazacağıq. 7-də Na verilib natrium yazacağıq. 8-də B verilib brom yazacağıq. 9-da M verilib mangan yazacağıq. 10'da R verilib argon yazacağıq. Baxın 2 dənə 11 var. Amma necə? Biri soldan sağadır, biri yuxarıdan aşağıdır. Soldan sağadsa bura, yəni baxın belə soldan sağa karbon yazacağıq. C verilib deməli karbon yazacağıq. Yuxarıdan aşağıya isə kalium yazacağıq. Sonra 12 H verilib helium yazacağıq. 13 S verilib kükürt yazacağıq. 14 Hg verilib yəni hidrogen CV yazacağıq. 15'ə Cr verilib xrom yazacağıq. 16 ana Z verilib zink yazacağıq. 17 Al verilib alüminium yazacağıq. 18 A verilib arum qızıl yazacağıq. 19 F verilib ferrum dəmir yazacağıq. 20 O verilib oksigen yazacağıq. 21 K verilib kripton yazacağıq. 22 Mg verilib magnezyum. 23 Sa verilib kalsiyum yazacağıq. 24 Cl verilib klor yazacağıq. 25 N verilib azot yazacağıq. 26'da da ne verilib neon yazacağıq. Keçək uyğunluğu 2'yə. Uyğunluğu oxlarla göstər. Karbon simvolu C'dir. Misin simvolu C'dur. Yəni kuprum xlorun simvolu C'lıdır. Kalsiyumun simvoldakı C'dır. Keçdik 3-cü sualımıza. 3-də nədir? Azər lövhəyə bəzi elementlərin simvollarını yazdı. Hansı elementlərin simvolu doğru yazmış? Baxaq. Neon dediyi neydi? Hidrogen H'dır. Buraya yazacağıq hidrogen. Silisium S deyil. S kükürtlü C'dir. Silisiumun ki dəmir F'dir. Buraya yazacağıq. Sonra heliumu buraya yazacağıq. Kalium K'dır. Kalsiyum C'dır. Natriumu da buraya yazacağıq. Na verilib düzdür. Fosforda F deyil. P'dir. B'də nədir? Simvolları yanlış yazılan elementlərin düzgün simvollarını yazır. Deməli, neonu yazacağıq. Ne olacaq? Silisium yazacağıq. C olmalıdır. Kalium yazacağıq. K olmalıdır. Fosfor yazacağıq. P olmalıdır. Keçdik 4'ə. Cədvəli tamamla. Nədir? Kimyəvi element və simvol. Oksigenin ki O'dur. Azot N'dir. Alüminium Al'dır. Kimyəvi element kükürt C və kalsiyum simvolu. Kükürt S, C və Hg, kalsiyum C'dır. Keçdik digərinə. 5'ə. 5'də nədir? Elementlər, metallar, qeyri-metallar. Sxemdə yeri doğru göstərən elementlər dairə al. Deməli, metallar kalsiyum metaldır, mis metaldır, alüminium metaldır, karbon silisium isə metaldır, qeyri-metaldır. Sonra azot qeyri-metal, kükürt qeyri-metal, fosfor qeyri-metal, kalium civə isə metaldır. Hər sxemdə olan iki boşluğa adı bu sxemdə olmayan uyğun elementlərin adını yazın. Metallara yaza bilərik natrium və qızıl, qeyri-metallara da flor, helium yaza bilərik. Başqa şeylər də yaza bilərik. Məsələn, bura oksigen də yaza bilərik qeyri-metala. Sonra azot verilib, sonra məsələn metallara və qeyri-metallara digərlərini yaza bilərik. Təkcə ikisini yox. İkisini istəyir deyə biz ikisini yazırıq. Deməli 6-cı soldakı sütunda bəzi elementlərin latın dilində adları, sağdakı sütunda isə bu adlara uyğun simvollar verib. Elementlərin simvolunun yazılması qaydasını nəzərə alaraq simvolları elementlərin adları ilə uyğunlaş. Deməli hidrogen, baxın hidrogen bilirik ki H-da hidrogen latın dilləri. Baxaq. Hidrogen bilirik Hg olacaq civənindir. Helium bilirik ilk və ikinci hərfini götürəcək. H olacaq. Hafnium ilk və üçüncü hərfini götürərək HF qoyulub. Yəni bura nəzərən tapacağıq. Yəni holmium ilk və ikinci hərfin H olacaq. Hassiumda isə ilk və üçüncü hərfin H-sı qoyacağıq. 7'də alüminium deməli kalsiyum, flor, xlor, mis, fosfor, natrium, azot elementlər verilib. Hansı elementlərin simvolları eyni hərflə başlayır? Hansı elementlərin simvolları eyni hərflə başlayır? Gəlin baxaq. Demək, alüminium Al'dır, kalsiyum C'dır, flor
F'dir. Xlor cığlıdır, mis cudur, fosfor P'dir, natriumun adı azot N'dir. Xlor, mis, bir də kalsium. Hər üçü C-dən başlayır. Natrium, azot da hər ikisi də N-dən başlayır. Keçək B. Nə üçün adı fərqli hərflə başlayan bəzi elementlərin simvolları eyni hərflə başlayır? Çünki adlarına görə deyil. Simvollar latınca adlarına görə onların simvolları yazılır. Deməli, sağ olun dostlar, hələlik şu kanalıma abunə olub like atmağı unutmayın.